Dostlar, hər kəsi salamlayıram. Gününüz uğurlu keçsin. Bu səfər fərqli eləyib belə bir sizlərlə video çaq paylaşmaq istədim. Deməli, ocaqda içalat dadına baxacağıq ki, görək ocaqda içalat necə dadır. Əslində dadmışam, amma bu səfər tamam fərqli bir formada dadmaq istədik. Bu arada qızaran tavamızı yağlayırıq. Və siz isə bu arada dostlar, kanalıma abunə deyilsinizsə abunə olun. İzləmədə qalın ki, daha çox belə maraqlı videolarla, məhsullarla sizin qarşınıza görüşünüzə gəlim, qarşınıza çıxım. Belə ciyərlərimizi əlavə eləyirik, duzunu, istiotunu da əlavə elədikdən sonra üzərinə kartof əlavə eləyəcəyik, sonra isə biberlərimi əlavə eləyəcəyik. Dostlar, bu arada pomidoru da əlavə eləyirəm. Pomidoru elə bir formada gətirirəm ki, bir dənə pomidorun elə bir ki, bağzalısı çatmır. Hamısını əlavə elədikdən sonra qoyuruq qəşəng ocaqda özü üçün bişir. Dadının isə necə olduğunu növbəti videoda sizlərlə paylaşacağam. Dostlar, bəs siz necə ocaqda içalat sevirsinizmi?